Salam əziz uşaqlar, dərsimiz kəsrin ixtisarıdır. Bu dərs çox asan dərsdir. Necə ki, bərabər kəsrlər dərsi kimidir, yəni ona oxşuyur. Lakin bölməklə olduğuna görə bu kəsrə, bu mövzuya kəsrin ixtisarı adını veriblər. Yəni, kəsrin ixtisarı deyəndə bir sözdən eyni bir ədədə bölmək nəzərdə tutulur. Kəsrin surətində, məxrəcini də onların birdən fərqli ortaq bölənin bölünməsinə deyilir kəsrin ixtisarı. Əgər kəsrin surət və məxrəci də birdən başqa ortaq böləni yoxdursa, belə kəsrlərə ixtisar olunmayan kəsrlər deyilir və yaxud da sadə kəsrlər adlanır. Yəni, ixtisar olunmayan kəsrlər sadə kəsrlər adlanır. Ümumiyyətlə, kəsrləri hissə-hissə ixtisar etmək daha yaxşıdır. Amma artıq biz hissə-hissə ixtisar edəndən sonra kəsrə baxmaqla bunların nəyə ixtisar getdiyini konkret olaraq təyin edəcəyik və yaxud da kəsri ixtisar aparanda çalışın onların əbubuna, yəni ən böyük ortaq böləninə ixtisar aparın. Dərsi təzə mənimsəyəndə hissə-hissə ixtisar aparmaq məqsədə uyğundur. Məsəl üçün, birinci sualın müəyyən bir hissəsidir. Məsələn, birinci sualda A bəndinin sonuncusunu izah edirəm sizə. A bəndinin sonuncusunu izah edirəm. Deyilir 20-də 6. Uşaqlar, 20-də 6 hər ikisini 2-yə bölünür. Üstünə xətt çəkməyə ixtisar edirəm. Hər ikisi bölünür 2-yə. 20-də 6-da cüt olduğuna görə 2-yə bölünür. 20-ni 2-yə böləndə 10, 6-nı 2-yə böləndə 3. Deməli, cavabımız edəcək 10-da 3. 10-da 3 hər ikisi eyni bir natural ədədə bölünmür birdən başqa. Ona görə bu kəsr ixtisar olunmayan və yaxud da sadə kəsr adlanır. B bəndinin sonuncusuna baxaq. 234-də 117. Uşaqlar. Bölünmə əlamətlərinin hamısını bura tətbiq edək. Rəqəmlərinin cəmi 3-ə bölünən ədədlər 3-ə bölünür. Rəqəmlərinin cəmi 9-a bölünən ədədlər 9-a bölünür. Cüt ədədlər 2-yə bölünür, sonra 0-ına 5-ə bitən ədədlər 5-ə bölünür. Son 2 rəqəmi 4-ə bölünən, son 2 rəqəmi 25-ə bölünən ədədlər 4-ə uyğun olaraq və 25-ə bölünürlər. İndi bizə rəqəmlərinin cəmi 9-a bölündüyünə görə mən bu ədədlərin hər ikisini 9-a ixtisar aparıram. Hər ikisini 9-a bölürəm. 234-ün içərisində 9, 23-ün içərisində 9, 2 dənədir, 54-ün içərisində 9, 6 dənədir. 117-də 11-in içərisində 9, 1 dənədir, 27-in içərisində 9, 3 dənədir, 26-da 13. Baxıram ki, 26 ilə 13 yenə də ixtisar gedir 13-ün özünə. Burada 2 qalır, bu hissədə də 1 qalır. Çünki 26-nı 13-ə böləndə 2, 13-ü 13-ə böləndə 1 verir. Yəni, surətin də məxrəcini də eyni bir ədədə bölürəm. Cavabımız edəcək 2-də 1. B cavabının, B sualının ən sonuncu misalının cavabı 2-də 1-dir. Senin ən sonuncu sualına baxaq. 99-da 66. Uşaqlar, rəqəmlər təkrarlanıb və 2 rəqəmlidir, yəni cüt saydadılar. Ona görə hər ikisi 11-ə bölünür. Cüt sayda, yəni 2 ədəd olduğuna görə. Hər ikisi təkrarlandığına görə 11-ə bölünür. 11-ə bölünəndə 99-u 11-ə bölürəm 9, 66-ını 11-ə bölürəm 6, 9-da 6. 9-da 6 hər ikisi 3-ə bölünür. Burada 3 qalır, burada 2 qalır. Cavabımız verir 3-dən 2-dir. Və bu qayda ilə də C bəndini davam edirsiniz. İkinci sualda deyilir ki, verilmiş kəsrlərdən ixtisar olunmayanları yazın. Məsələn, A misalında birincisi ixtisar olunmayan. Ümumiyyətlə, ixtisar olunmayan dedikdə, surətində də məxrəcində duran kəsrlərin ortaq böləni yoxdur. Ortaq böləni olmayan kəsrlərə də biz nə demişdik? Sadə qarşılıqlı, sadə ədədlər. Sadə yox, qarşılıqlı, sadə ədədlər. Məsələn, ardıcıl natural ədədlər qarşılıqlı, sadədir. Ardıcıl tək ədədlər qarşılıqlı, sadədir. Daha sonra hər ikisi sadə olan ədədlər qarşılıqlı, sadədir. Bu qayda ilə uşaqlar, ikinci sualda baxın, elə A bəndində ardıcıl natural ədədlərdir. 12-də 11. Deməli, bunlar qarşılıqlı, sadədir. Bu qayda ilə davam edək. Üçüncü sualda deyilir ki, onlu kəsirləri adi kəsir şəklində göstərin və ixtisar aparın. Məsələn, Y bəndinə 184-ü nəzər salaq. Üçüncü sualda Y bəndi 184 bu şəkildə yazılır. Hər ikisi 4-ə ixtisar gedər. Aşağıda qalar 25, 4-ə ixtisar gedəndə yuxarıda da qalar 21. 25-də, 21-də kənar ədədə bölünmürlər, yəni başqa bölənlər olmadığına görə bunlar da qalır bu şəkildə.
Dördüncü sualda deyilir ki, kəsirlərdən neçəsi bərabərdir? Yəni, hər birini, misal 4-ün C bəndinə baxaq. Hər birini ixtisar aparacağım. 27-də 24. Hər ikisini 3-ə ixtisar aparıram. Bu eləyəcək 9. Bu da eləyəcək 3-ə ixtisar gedəndə 8. 9-da 8. Daha sonra 10-da 1. 10-da 1 elə ixtisar olunub. Bu şəkildədir. Yəni ixtisar olunmayandır. 60-da 6. Hər ikisi 6-ya bölünür. Qalır 10-da 1. Daha sonra 9-da 8. Daha sonra 45-də 40. 45-də 40-ın hər ikisi 5-ə ixtisar gedir. Qalır 9-da 8. 9-da 8 və 10-da 7. Üzr istəyirəm, 70-də 7. 70-də 7, hər ikisi də 7 ixtisar gedir, 10-da 1 qalır. İndi eyni olanlara baxaq. 9-da 8, 9-da 8, 9-da 8. Bunlar eynidir. Daha sonra 10-da 1, 10-da 1, 10-da 1. Bunlar eynidir. Başa düşdünüz dərsimizi. 5-ci suala baxaq. 5-ci sualda deyilir ki, adi kəsir şəklində yazın və ixtisar aparın. 5-ci misalda axırıncıya baxaq. Deməli, ümumiyyətlə hamısı bir-bir izah edir. Bir il deyəndə bir ilimiz 12 aydır. A bəndində deyilir ki, 3 ay 12 ayın neçə hissəsini təşkil edir? 12-də 3 hissəsini. Bunlar 3-ə ixtisar edərək deyilir ki, 3 ay bir ilin 4-də 1 hissəsini təşkil edir. Bir əsr 100 ildir. B sualında deyilir ki, 15 il bir əsrin hansı hissəsini təşkil edir? 15 il bir əsrin %15 hissəsini təşkil edir. 5 ixtisar gedəndə 20-də 3 hissəsidir. C bəndində açıq bucağın hansı hissəsini təşkil edirlər? Uşaqlar, açıq bucaq 180 dərəcədir. Orada verilənlərin hər birini 180-in sürətinə yazıram. Məsələn, 22-ni. 22 dərəcə 180-i 180-də 22 hissəsini təşkil edir və bunlar da ikisi də cüt olduğuna görə 90-a 2-yə bölünürlər, 90-dan 11 eləyir. C bəndində deyilir ki, düz bucağın hansı hissəsini təşkil edir? Düz bucaq 90 dərəcəli bucaqdır. Birincidə 2 dərəcənin 90 dərəcənin hansı hissəsini təşkil etdiyini soruşduğuna görə cavabımız 90-da 2 hissəsidir. Bu da edəcək 2 ixtisar gedəcək 45-dən 1. Deməli, cavabımız 45-dən 1-dir. 7-ci suala baxaq, deyilir ki, məxrəci 14 olan, ixtisar olunmayan bütün düzgün kəsirləri yazın. Məxrəci 14 olan düzgün kəsirlərin hamısını yazaq. 14-də 1, 14-də 2, 14-də 3, 14-də 4, 14-də 5, 14-də 6, 14-də 7, 14-də 8, 14-də 9, 14-də 10, 14-də 11, 14-də 12, 14-də 13. İxtisar olunmayan deyirsə, cütləri silirəm. Çünki 14-dən cüt olduğuna görə o cütlərlə ixtisar gedir. Hər ikisi 2-yə bölünürlər. Bir də 14-də 7, hər ikisi 7-yə bölünür, bunlar yazılmış. 14-də 1 ixtisar olunmur, 14-də 3 ixtisar olunmur, 14-də 5, 14-də 9, 14-də 11 və 14-də 13. Bunlar ixtisar olunmayanlardır. Eyni qayda ilə 8-ci sualda, amma deyir ki, surətində 16 olan ixtisar olunmayan, düzgün olmayan kəsir. Yəni, 1-də 16, 2-də 16, 3-də 16, 4-də 16, ən son 10-də 16-ya, 16-də 16-ya qədər yazırsınız və ixtisar olunmayanları seçirsiniz. 9-cu suala baxaq. Uşaqlar, 9-cu, 10-cu sual və 11-ci sual. 11-ci sualdan bayaq yazmışıq. Elə bizim birinci sualımız 11-ci sualı oxşuyor. 9-cu sualın birini izah etsəm kifayətdir. Çünki 10-cu sualın, 9-cu sualın misalları eynidir. Yəni, oxşar tiplərdir. 9-cu sualda hansını izah edək? Q bəndini izah edək. Q bəndində deyilir ki,
24 vurulsun 2 toplam. 6 vurulsun 24. Məxrəcə də 7 vurulsun 60. Çıxaq 5 vurulsun 60. Bərabərdir. Uşaqlar, sürətdən də məxrəcdən də ortaq vurulu mötərizənin xaricinə çıxardıram. 24-ü mötərizənin xaricinə çıxarsam, baxın burada hər ikisində 24 olduğuna görə ortaq vurulu 24-ü mötərizənin xaricinə çıxarsam, mötərizənin içərisində 2-dən 6 qalacaq. Məxrəcdən də 60-ı mötərizənin xaricinə çıxarsam, mötərizənin içərisində 7 çıxılsın 5 qalacaq. Bərabərdir. Surətdə 24 vurulsun, mötərizənin içərisindən 8 alınar. Məxrəcdə də 60 vurulsun, mötərizənin içərisində 2 alınar. Bu da bərabərdir. Uşaqlar, 9-cu sualda A, C, Ə, bunlar bu tip suallardır. B-də, B, baxın bu tip. Elə bilincə, artıq sadələşdirilmiş şəkildə olan suallardır. Amma digərlərində isə ortaq vurğu mötərizə xaricinə çıxartmanın həll olunan suallardır. İndi ixtisarımıza baxaq. 24 ilə nəyi ixtisar apararam? 60-ı. 24 ilə 60 hər ikisi 12-yə bölünür. 60-ı 12-yə böləndə 5, 24-ü 12-yə böləndə 2-dir. Daha sonra 8 ilə 2-si hər ikisi, 2-nin hər ikisi 2-yə bölünür. Burada qalır 1, burada qalır 4. Deməli, surətimizdə cavab 2 vurulsun 4, 8. Məxrəcimizdə də cavab 5 edir. Doğru cavab edəcək 5-dən 8. 5-dən 8. Kəsrin ixtisarı dərsindən bu qədər. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın. Hələlik.